Əziz Naxçıvanlılar və şəhərimizin qonaqları, Nurlu Kargonun təşkil etdiyi uduşlu loteriyanın final tirajını 30 sentyabr saat 20-də Instagramda canlı izləyə bilərsiniz. Qeyd edək ki, Nurlu Kargonun xidmətlərindən istifadə edib, bağlama kodu əldə edənlər qiymətli hədiyyələr qazana bilərlər. Final oyununda 1 ədəd iPhone 13 Pro, 1 ədəd Apple Watch, 500 TL dəyərində daşıma balansı, həmçinin 300 TL dəyərində daşıma balansı və digər qiymətli hədiyyələr oynanılacaq. Final oyununu canlı izləyənlər, eyni zamanda siz də dəyərli hədiyyələr qazana bilərsiniz. Unutmayın, Nurlu Kargo təkcə xidmət göstərmir, həm də öz müştərilərini qiymətli hədiyyələrlə sevindirir. Əlaqə telefonu 060 511 71 91.